Müəllimlərin işə qəbulu və yaxud da sertifikasiya üzrə ədəbiyyatdan hazırlaşmaq üçün hansı vəsaitlərdən istifadə edək? Oxumaq üçün mütləq dərslikləri əldə edin. Yadınızda saxlayın, heç bir kitab, heç bir vəsait sizə dərslikləri yerini verməyəcək. Və yaxud da dərsliklərdən əlavə nə oxuyum deyirsinizsə, mütləq Dövlət İmtihan Mərkəzinin abituriyentlər üçün buraxdığı bu vəsaiti alın. İçində əsərlərin təhlili ayrıca şəkildə var. Deyəcəksiniz ki, mən bu qədər kitab almaq istəmirəm, müəllim indi kitabları sayacaq, amma unutmayın ki, bu sizin işinizdir. İşinizə görə mütləq öz işinizə pul yatırmalısınız. Mütləq işinizə pul qoymalısınız, yoxsa heç nə edə bilməyəcəksiniz. İngilislər demişkən, it's your business. Bəs tapılmayan dərslikləri hardan əldə edək? Tapılmayan dərsliklərdə trims.edu.az saytında qrifli dərsliklər bölməsində var. İstənilən dərsliyi endirib, altında da ona uyğun metodik vəsaitə baxa bilərsiniz. Əgər sentyabr ayından hazırlaşırsınızsa, sizə əsas tövsiyəm, dərsliklərlə bərabər metodik vəsaitə də baxın. Çünki indiki hal-hazırdakı bu yeni dövrdə, kurikulumla yazılan kitablarda dərslikdən əlavə metodik vəsait də önəmlidir. Bəzən müəlliflərin verdiyi test suallarını deyirsiniz ki, ay, bu nə super sualdır, bunu hardan tərtib edib, hardan tərtib edəcək? Metodik vəsaitə baxıb, oradan sual. Bəs proqramdan istifadə edək, nə oxuyum? Adam var 5-ci sinifi, başdan ayağa oxuyur, 6-cı sinifi, başdan ayağa oxuyur. Mənim sizə məsləhətim odur ki, abituriyent yaxud da olimpiyadaya hazırlaşan bir şagird kimi oxuyun. Abituriyent necə oxuyur? Məsələn, şifahi xalq ədəbiyyatıdır. Dövlət İmtihan Mərkəzinin proqramında verilib ki, 10-cu sinifdə şifahi xalq ədəbiyyatı mövzusundan başqa aşağı siniflərdə Yetim İbrahimin nağılı, ağıllı uşaq, dərzi şagirdi Əhməd kimi mövzular da düşəcək. Demək, şagird aşağı siniflərdən onları da oxuyur paralel olaraq. Və yaxud da ki, Nizami Gəncəvinin 10-cu sinifdə İskəndərnaməsindən əlavə aşağı siniflərdə Kərpic Kəsən Qocanın dastanı, Sultan Səncər və Qarı, Yaralı Uşağın dastanı əsərləri də düşəcək. Onları da oxuyur. Dostlar, mən sizə aşağı sinif kitablarını oxumayın demirəm. Mütləq həmin kitabları oxumaq lazımdır. Ancaq ilk öncə abituriyentlərin və yaxud da 11-ci sinif olimpiyadaya hazırlaşan uşaqların ədəbiyyatdan oxuduğu mövzuları incəliyin. Daha sonra sinif üzrə, kitablar üzrə gedərsiniz. Mənim dediyim kimi etsəniz, daha çox zaman qazanacaqsınız. Daha çox test etmək imkanına malik olacaqsınız. Proqramlar hansıdır? Dövlət İmtihan Mərkəzinin proqramını bu kinistlərdə, köhnə kitab satışı olan yerlərdə əldə edə bilərsiniz, əgər pulunuza heyfiniz gəlirsə. Yaxud da olimpiyadaya hazırlaşan uşaqların, 11-ci sinif uşaqlarının öyrəndiyi proqramın linkini yenə aşağıda qoyacağım. Videonun təsvir hissəsində olacaq, oradan baxa bilərsiniz. Hansı testləri işləyək, sizin kimi 58 bal yax deyirsinizsə, mənim kimi 58 bal. O zaman çalışın, müxtəlif testlərdən istifadə edəsiniz. Vaxtınız azdırsa, abituriyentlərin öyrəndiyi, istifadə edəyi testlərə baxın. Bu, Dövlət İmtihan Mərkəzinin vəsaitidir. İçində əsərlərin təhlilləri, əsərlərdən parçalar var. Eyni zamanda hər mövzuya aid testlər var. Həmin o testləri işləyin. Bundan başqa, 10-cu, 11-ci sinif dərsliklərini əhatə edən Dövlət İmtihan Mərkəzinin bu cür testləri var. Bunlara baxa bilərsiniz. Eyni zamanda Dövlət İmtihan Mərkəzinin test toplusu var. Buna baxa bilərsiniz. Burada yeri gəlmişkən bunu deyim ki, əvvəlki illərdən fərqli olaraq mövzular üzrə verilmiş testlərin sayı azdır. Ona görə də yəni siz bu kitabların hamısını işləmək sizə böyük bir problem yaratmayacaq. Əgər vaxtınız varsa, yəni daha sentyabrdan başlamışsınız, bu testlərin hamısını işləmişəm, indi nə işləyim deyirsinizsə, müəlliflərin testlərindən bəyəndiklərimi sizə deyəcəm. Güvən ədəbiyyat qapalı testləri, sadə qapalı testlərdir, sadəcə hal-hazırda 2020-ci ilin imtihanları üçün uyğundur. Gələn il 2021 üçün nə olacaq deyə bilmərəm. Bu testlərin içində ən çox bəyəndiyim açıq suallardır. Amma
Açıq sualların cavabını hardan götürək deyirsinizsə, dostlar, WhatsApp qruplarından istifadə edin. WhatsApp qruplarında yatın, durun demirəm ha. Nə sual verdilər, hamısına cavab verim. Bunu demirəm ha, yəni gününüzü orada keçirtməyin. Testlərinizi yazın, suallarınız varsa orada atın, qoyun bilənlər cavablandırsın. Siz də hərdən sizə gələn maraqlı çətin suallar üzərində düşünün. Yoxsa mən 10 dənə WhatsApp qrupunda olum, 10 dənənin hamısında boş-boşuna sual-cavabda iştirak edin, bu sizə heç nə qazandırmayacaq. Əksinə, hər WhatsApp qrupunda olub, onun bunun salamını oxumaq sizin vaxtınızı alacaq. 10-15 WhatsApp qrupunda olsam necə olar? Bu sualın münasibətimi bildirdim. İndi isə, əgər öz sizin sualınız varsa, sualınıza cavab tapmaq istəyirsinizsə, aşağıda Telegram kanalımızın linkini qeyd edəcəm. Suallarınızı orada verə bilərsiniz. Başqa ədəbiyyatdan başqa hansı testləri bəyənirəm? Sizə dedim ki, güvən ədəbiyyat testini bəyənirəm. Bundan başqa Vüqar Hüseynovun ədəbiyyat testlərini bəyənirəm. Niyə bəyənirəm? Çünki həqiqətən düşündürücü testlər tərtib edilib. Bir də yeni klaster, üçlü Venn diagramı, Sync Venn. Bu yeni üsullardan da çox istifadə edilib, onu da çox bəyəndim. Bundan başqa RM nəşriyyatının Tuncay və Azər müəllimin tərtib elədikləri ədəbiyyat sualları maraqlıdır. Mübahisəli məsələlərə demək olar ki, yer verilməyib. Cavablarında bəzi səhvlər var, amma bunlar elə də gözə girəcək dərəcədə çox deyil, istifadə eləmək mümkündür. Sualları maraqlıdır, 2020-ci ilə uyğundur. Belə, ədəbiyyat nəzəriyyəsi nə işləyək deyirsinizsə, 2014-cü ildən bu tərəfə nə sual düşübsə, ədəbiyyat nəzəriyyəsinə aid hansı kitabda, hansı dərslikdə belə test varsa hamısını işləyin deyərdim sizə. Belə, yenə mənə suallarınız olarsa mütləq aşağıda şərhlər bölməsində qeyd edin. Uşaqlarımın yatdığı bir vaxtda çəkdiyim bu videonu dəyərləndirin. Bəyəndim, bəyəndinizsə bəyəndim işarəsini atın. Gecəniz xeyrə qalsın.